Biz Tərtər hadisələrində bu günə qədər 11 şəhid bilirdik də. Bu gün 12-ci şəhid artıq aşkar edildi. O arada qısa məlumatı təqdim edeyim, sonra davam edək. Olar mı? 12-ci şəhidimiz Şəki rayonundandır. Deməli uzun aylardır Azər Freedom Efirində öldürülənlərin siyasında olan Əzizli Dayandur Nuru oğlu haqqında məlumat gedirdi, amma məlum deyildi ki, bu şəhid qətlə yetirilən bu qardaşımız hardandır? Üzr istəyirəm, Qasım Məmmədova və bu özünü peşəkar hüquqşünas hesab edən Kamrana xəbər verin. Tanıyanlar, Kamran Əliyev, 5 ildir bu hadisə baş verib. Bir aydan artıq 3 gün çoxdur ki, siz istində qabarırsınız rəsmi. Sən hələ bir dənə dostu şəhid müəyyənləşdirməmişsən. Biz Azər Freedom olaraq bu qədər iş görmüşük. Sən adını qoymuşsan peşəkar hüquqşünas. İnsan mən başlayacağım ki, peşəkarlıq nə deməkdir? Sən də diqqətini izlə. Sağ olsun fədakar insanlar. Onlar məlumat verdilər ki, Dayandur, şəhidimiz Dayandur Şəki rayonundandır hal-hazırda. Mən onun atası Nuru Dayılala bir yerdəyəm. Bir şey biləsiz ki, Dayandur Nuru dayının yeganə övladıdır. Yəni Dayandurun nə qardaşı var, nə bacısı. Dayandurdan əvvəl iki bacısı dünyaya gəlib və rəhmətə getmişlər. Nənəsi Dayandur həyatda qalsın deyə onun adını Dayandur qoyub. Amma çox təəssüf ki, Dayandur böyüdü. Bu şəkildə yaraşıqlı oğlan oldu. Amma təəssüf ki, amansızlıqla qətlə yetirildi. Üzərinə şəhid yazılıb, amma heç şəhidli statusu da vermədilər. Nuru dayı ilə danışmaq təbii çox çətindir. Amma Nuru dayı. Mənim bir dənə oğlum var idi, o da Tərtərdə rəhmətə getdi, amma bilmədi ki, nədən öldü. Evimizə gətirdilər, elə bilə tulladılar, şəhidli statusu da ala bilmədim. Dəfin olan yerdə ateş açılmadı. Heç, nə deyim də, mənim bir dənə övladım var idi, onun üzünə baxırdım. Çox ağır bir sadır oldu bu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bəli, mütləq biz bu ailəni də ziyarət eləməliyik, qəbri də ziyarət eləməliyik. Mənə elə gəlir ki, bu məsələdə biz o cümlədən Şəkidən, Turan qəsəbəsindən Bəsti ananın da, mən elçinin də buradan artıq xatırlamalı olduğum elçin də, mən tam əminəm ki, o zəhərlənib öldürülübdür 2017, bax bu qətliamında. O da bizim yəqin ki 13-cü şəhidimiz olacaqdır.